Bir neçə gün öncə Lerik rayonunun Barzavu kənd sakini 1981-ci il təvəllüdlü Zəkifə Fərziyeva yaşadığı evdə ölü halda tapılıb. Mərhumun meyiti boğazı kəsilmiş vəziyyətdə aşkarlanıb. Qatil bıçağı ilə qadının şah damarını kəsib. Cinayəti həmin kənddə yaşayan və mərhum Zəkifə Fərziyevanın qonşusu kənddə mollalıq edən Murad Əskərovun da öyrətdiyi məlum olub. Murad qonşuluqda yaşayan Zəkifə Fərziyevanın evdə tək olduğunu bilərək gizli şəkildə evə soxulub və qadına qarşı zor tətbiq etmək istəyib. Qatil törədəndən sonra dırnaq arası molla buradan çıxaraq evin arxa hissəsinə keçib və öz həyətinə gedib, daha sonra ondan şübhələnməsinlər deyə, hətta dəfin mərasimində də iştirak edərək, mərhumu öldürənə qarşı qarğışlar və lənətlər yağdırıb. Dəfinə gəlib, yoldaşı üzün zadın saqqalını qırxıb, saqqalı gəzər demişə, qırxıb. Gəlib dəfində bizə burada oturub, fatihə zad verib. Özündən də deyib ki, Allah bunu öldürəni belə-belə eləsin, nəsəni deyib, gelib. Söyə-söyədə çıxıb gedib. Hətta qatil qadını öldürdükdən sonra izitirmək üçün bir neçə versiyaya dəl atıb. Özü ilə piçağı gətirib. Ona sual verir. Ya mənim olarsan, ya da səni öldürərəm. Kakaz orada bir dənə qonşu var, gedib girib ora. Bu qız işləyib bu qaşı gəlsin, tütüb ağzından. Tütüb ağzından deyib deyimə, görüb yox, indi qaşı gələr, tütüb bıçağı kəsib. Belə hadisə belə oldu. Deyirdi, bəs ona deyirlər ki, sən bəs o qız girdi, sən inyərdin. Gözünü inyərdim, onu da öldürərdim. Bir dənə bıçaq verərdim ona, bir dənə güya bu qızlar bir-birini öldür. 99% eləyib ki, güya mənim üstümə qalsın bu hadisə. Nə bilim, mənim şalvarım, mənim köynəyimi atıb ora, başqa bir bıçaq götürüb, ev bıçağı anamın qanına batırıb, atıb bir başqa yerə ki, yömək eləmişəm. Mənim küçədən zaten araq butulqası, nə bilim, qov butulqası. Götürüb atıb həmin otağa ki, görə mən yiyib içmişəm, belə eləmişəm. Yəni, anam qətlə mən yetirmişəm. Murad Əskərov saxlanılaraq istintaqa cəlb edilib. Dindirilmə zamanı o törətdiyi cinayəti etiraf edib. Qeyd edək ki, qətlə yetirilən qadın ailəli olub və 3 övladı var. Mərhumun həyat yoldaşı Rusiyada yaşayır və övladlarından yalnız böyük oğlanası ilə birlikdə qalır. Faktla bağlı Lerik rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Elvin Habiloğlu, Ruzana Kərimli, Xəzər Xəbər.